Üç oğlan ve iki kız. Bir oğlan, bir kız, bir oğlan, bir kız, bir oğlan şeklinde bir cərgədə şəkil çəkdirmək istəyirlər. Neçə variantda bunu edə bilərlər? Deməli, oğlan, kız, oğlan, kız, oğlan şəklində duracaqlar. Əgər bizə konkret bu şəkil veribsə, bu o deməkdir ki, oğlanlar öz arasında yer dəyişmək eləyəcək, qızlar isə öz arasında yer dəyişmək eləyəcək. 3 oğlan varsa yer dəyişmə təbii ki permutasiyadır. 3 oğlan 3 faktorial, 2 qız da 2 faktorial yer dəyişmək eləyəcək. Bunların hasili 3 faktorial 6 eləyir, 2 faktorial 3 eləyir. Deməli onlar 12 variantda şəkil çəkdirə bilərlər. Düzgün cavab A variantı.